Teşekkür ederim Ruslan, aziz tamaşaçılar, değerli muğam severler. Gördüyünüz kimi 4. Muğam Televiziya müsabiqəsi xoş ovqat, xoş əhval ruhiyə ilə davam edir və inanırıq ki, bu əhval ruhiyəni öz ifası ilə Zümrüd Məmmədova davam etdirəcək. Zümrüd, axşamın xeyir. Axşamınız xeyir olsun. Bu axşam nə ifa eləyəcəksən tamaşaçılar üçün? Bu axşam Rast Muğamını ifa eləyəcəyəm. Sənə uğurlar arzulayırıq, səhnə səni gözləyir. Gözel gedərəm Gülüstana sənin əlindən ay gözəl Buna bax yarıma bax gör nə məlal ilə gəlir Buna bax yarıma bax gör nə məlal ilə gəlir Özü ceyran balası bir cüt maral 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 ilə gəlir Ay, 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 ya Nöqsanın qalacaq yaxşılığı Dəhridə hər insanın abalımı Saldı səhralara Gidər gün necə gör məcnun Leyla'nın ay aman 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 ay aman